Sumqayıtın şəhər statusu almasının 70 illik yubileyidir. Bu münasibətlə silsilə yubiley tədbirləri həyata keçirilir. Gənclik şəhəridir, əzəldən adı. Səfərlə onurla sən yaşa doldun. Yaradan əllərin qayğısı ilə dəyişib möcüzə şəhəri oldu.
şəhərlərindən biri də şəhərin girişində ucaldılmış Qağayı abidəsidir. Bu 24 üst-üstə qoyulmuş sirpal şəklində daşdan və üzərində qağayı qanadlarından ibarət bir abidədir. Qağayının bir qanadı Sumqayı stansiyasını, o birisi isə dəniz kənarı bulvarı göstərir. Sevdiğim hansı yerdir?
Ağ günlər gözləyir səni qarşıda. Ağ günlər eşqi ilə yaranan şəhər. Bu dünya durduqsa, yaşa, sən yaşa. Ey başdan ayağa Gülüstan şəhər. Ey başdan ayağa Gülüstan şəhər.